Kundura Sevənlər Derneği, Yunusun Burnu, Demokrat Dedeler, bir çox əxlaqsız və qeyri-etik ifadələr. Bu adlar onlayn xəritələrdə paytaxtın müxtəlif ərazilərinə verilib. Daha doğrusu, gülüş obyektinə çevirmək üçün bəzi şəxslər tərəfindən onlayn xəritəyə müdaxilələr edilərək yazılıb. Ən böyük problem isə Çilov adasında müşahidə edilir. Bəs görəsən, bu necə baş verir? Demək ki, bir konumun əyərləri az ziyarəti varsa, yəni hər hansı bir konumdan söhbət gedirsə, oranın cəmisi 5 rəqəmsal ziyarəti varsa, yəni kimsə özünü orada 5 dəfə çek eləyibsə, onu edit, yəni redaktə eləmək çox asandır, adını dəyişmək çox asandır. Yəni artıq 3 nəfər, 4 nəfər ora daxil olub, orada hər hansı bir dəyişikliyi sorğulayanda, bunu Google botlar avtomatik uşa özləri təsdiq eləyirlər. O bir nəfər də ola bilər, sadəcə 4 fərqli akkauntdan. Yəni bu belə həyata keçir. Hər hansı bir böyük konumun yəni dəyişikliyini eləmək üçün orada artıq toplu şəkildə müraciət lazımdır. Bunu aradan qaldırmaq üçün nə eləmək lazımdır? Mütləq şəkildə Google supportun özünə, Google Map'in supportuna müraciət eləmək lazımdır və demək lazımdır ki, burada kənar şəxs tərəfindən bu dəyişikliklər olunub və verilən məlumatlar saxtadır. Amma onun da cavabında Google sizdən əsaslar istəyəcək. Yəni bu misal üçün kimsənin evidirsə, Google artıq o evin faktiki adresinin, yəni qeydiyyat olunmuş, yəni möhürlənmiş sənəd istəyəcək, oranın şəklin, hətta ola bilər ki, video zəng ilə görüntü istəsinlər, əlaqə yaransın. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Elektron Təhlükəsizlik Xidmətindən məsələ ilə bağlı bildirildi ki, onlayn xəritə platformaları beynəlxalq platformalardır və onlar istifadəçilərə sərbəst şəkildə məkan adlarının redaktə edilməsinə imkan verir. Elektron təhlükəsizlik xidməti olaraq adları dəyişdirilmiş məkanlarla bağlı müraciətlər daxil olduqda, bu adların bərpası, eləcə də redaktəsi istiqamətində vətəndaşlara, həmçinin müvafiq dövlət qurumlarına metodiki dəstək göstərilir. Rəqəmsallaşma dövrü bizə bir çox yeniliklər vəd edir, işlərimizi asanlaşdırır. Ancaq bəzi şəxslər bu yenilikləri öz çirkin məqsədləri üçün istifadə edirlər. Mütəxəssislər bu şəxslərə qarşı hüquqi ölçü götürülməsinin vacib olduğunu deyirlər.